Salam xanım, şikayətiniz nədəndir? Miqrənin müalicəsi ancaq sizdə olduğuna görə sizə müraciət elədim. Bəli, düz seçim etmişsiniz. Araş Estetik klinikasında diş implantasiyası prosedurları aparılır yüksək səviyyədə. Cərrahi hissəsi, implantların qoyulması. Bizim klinikada bir ay ərzində bizə müraciət edən xəstələr müayinə pulsuzdur. Rentgen müayinəsi bizdə 2D var, 3D var. Bu müayinələr hamısı yüksək səviyyədə aparılır klinikada və pasientlara 50% endirim biz təqdim edə bilərik. Danış görüm. Rəis birinci işçilərin arasına girdim. Sonra nə oldu? Əlimə götürdüm bıçağı, girdim onlara. Onu götürüb başladım dərisini soymağa. Xırda xırda onu doğramağa. Sən dəlisən, sonra nə inədin? Vəhşicəsinə yedim. Nə inədin? Yedim. Göstər görüm. Flagman. Bizi bağlayan da. Bu hana var. Çatdıq. Bu da Mələk xanımın dediyi şirkət. Sən gəlmirsən. Sizin gəlməyinizə ehtiyacım yox. Məncə Fərid bəy bizə mane olmaz. Siz gedin. Mən sizə göstərərəm. Bir dəqiqə olar sən. Buyur. Biz gecikirik. Bir dəqiqə sözüm var. Nə olub? Başa düşmədim. Mən başa düşmədim. Mənə qarşı niyə belə agressivsən? Birincisi sən yox. Siz. İkincisi, biz bura işləncə gəlmişik. Artıq söz ehtiyac yoxdur. Aydındır. Təqdim etdiyiniz təklif məni çox maraqlandırdı. Mələk xanıma təşəkkürlərimi çatdırın. Ümumi smetanı nə vaxt çatdıra bilərsiniz? Ən qısa zamanda. Bakıya çatan kimi. Mələk xanım sizinlə əməkdaşlıqdan çox şaddır. Çünki
məhsullarınız artıq Bakı bazarında böyük marağa səbəb olub. Oldu. Təşəkkür edirəm. Mələk xanıma salamlarımı çatdırın. Tezliklə sizdən xəbər gözləyirəm. Tezliklə görüşərik. Təşəkkür edirəm. Buyurun. Necə keçdi görüşünüz? Necə keçməli idi ki, mən olan yerdə? Əlbəttə ki, əla. Heç şübhəm yoxdur. Gedək. Anasının ürəyi darıxmır. Uf, mənim ürəyim. Rəvan, bəs sizə telefondan oynadım. Biraz da dərslərinlə məşğul ol. Eşidirəm. Sənə deməmişəm mənə zəng vurma. Nə üzlə məni yığmısan? Nə? Mən səndən görüşəsi deyiləm, eşidirsən? Cəhənnəm ol, çıx bizim həyatımızdan. Bir də mənə zəng vurma. Kərim. Əgər bir də mənə zəng vursan, səni polisə verəcəm. Bax, sonra demədi demə. Alçaq. Heç nə olun. Hər şey yaxşıdır. İşlə bağlıydı. Thank you.
Kerem. Sen ne gezdirsen burada? Çık benim evimden. Çık, polis çağıracağım. Çık dedim. Sakin ol. Söhbet edin ben geleceğim. Ne söhbet? Senin benden ne söhbetin olabilir? Çık git, yoksa polis çağıracağım. Beni uşağımı görmeye hakkım var. Senin hakkın var. Evet. Senin. Sen o uşağa salıq eləmsən haqqında olsun. Anasını öldürün bir insanın heç nəyə haqqı yoxdur. Çıx get. Kərim, çıx get evindən. Mələk, başa düş məni. Bir nəfərə borcum var. Qaytarmalıyam. Səndən borca pul istəyirəm. Borca istəyirəm. Qaytaracağım. Hələ o pis vərdişlərindən əl çəkməmsən, hə? Mənim və sənin borcum var. Get qazan, borcunu ödə. Xahiş eləyirəm səndən. Çək əlini. Yoxsa öldürəcəklər məni. Öldürsünlər. Hə, mələk? Çıx. Uşağımızın xətrinə, rəvanımızın xətrinə. Sus! Rəvanın adını dilinə gətirmə. Eşitdin? O uşağa sənin haqqın yoxdur. Bax, özüm bilim. Verməsən, rəvana deyəcəm ki, atası mənə. Nə? Sən nə şərəfsiz insansan? Sən məni şantaj edirsən? Hə? Sən mənə başqa çıxış yolu qoymuşsan. Gözdə, şərəfsiz, gözdə haramın olsun. Alqı çəkir, imzan da var. Nə qədər lazımdır götürərsən. Biz də səni, nə mənim evimdə, nə oğlumun ətrafında, nə mənim ətrafında görürüm. Cəhənnəm ol, çıx həyatımızdan. Çıx Kərim, Kərim cəhənnəm ol. Cəhənnəm ol, çıx. Salam. Əleyküm əssəlam. Pul hazırdır. Mən sözü bir dəfə deyirəm. Dedim ki, çatdıracam, deməli çatdıracam. Yaxşı, yaxşı, uzatma. Al, bu da sənin çəkin. Gedib çıxardarsan. Bir də səni öz ətrafında, yaxınlarımın ətrafında görməyim. Eh, Kərim, Kərim, əpul lazım idi, onu da verdin. Mənim sənin, ailənin yanında nə işim var? Bax da, mən hər ehtimala qarşı sözümü dedim sənə. Hə, birdən pul zad lazım olar, ha. Özüm bilirsən də yerimizi, nömrəmi də bilirsən. A, kişi, mən sənə dedim, mən o işlərin başını bıraxmışam. Uzaq olun mənlə. Kərim, bu aləmə düşənlər istəsən də, istəməsələr də buradan çıxa bilmirlər. Yenə də özüm bilərsən. Əziz toy edən cütlüklər, əgər siz də qismət şaldıq sarayında 300 nəfərli toy etsəniz, Antaliyaya bir həftəlik səyahət və toyunuzda populyar müğənnilərin çıxışını bizdən hədiyə olaraq əldə edəcəksiniz. Yeni təmirdən çıxmış qismət şaldıq sarayının 600-650 nəfəri toy salonu sevən cütlüklərin ixtiyarına verilibdir. Buyurub, gələ bilərsiniz. Araş Estetik klinikasında diş implantasiyası prosedurları aparılır yüksək səviyyədə. Cərrahi hissəsi, implantların qoyulması. Bizim klinikada bir ay ərzində bizə müraciət edən xəstələr müayinə pulsuzdur. Rengen müayinəsi bizdə 2D var, 3D var. Bu müayinələr hamısı yüksək səviyyədə aparılır klinikada və pasientlərə 50% endirim biz təqdim edə bilərik.
Danış görüm. Rəis birinci işçilərin arasına girdim. Sonra nə oldu? Əlimə götürdüm bıçağı, girdim onlara. Onu götürüb başladım dərisini soymağa. Xırda onu doğramağa. Sən dəli, sən sonra nə inadın? Vəhşicəsinə yedim. Nə inadın? Yedim. Göstər görüm. Flagman. Bizi bağlayan da. Bu hala var. Revan, niyə yatmamısan? Anakta yaxşı gələn kişi kimi idi? Heç gün bir şey ulaşılmaydı. Hatta yəsən mənim məktəbdən götürəməm idi? Hə, mən demişdim səni götürsün. Sən demişdin sən həmin gün niyə çox əsəbləşdin? Nəyə mən çox sual verirsən? Yat sabah dərsi gedəcək. Yaxşı, gecən xeyir. Sənin də ağıl oğlum, yat. Salam. Hoş geldin. Salam. Ələş. Nə olmuşdu belə təcili çağırdı? Kərim. Bilirsən. Bilmirəm necə deyim. Sənə vacib sözüm var. Üşüdürəm səni. Təlaşlanma. Kofedən başqa nəsə bir şey içəsən? Yox, yox, heç bir şey lazım deyil. Elə kofe yaxşıdır. Buyur. O şeylə. Yavaş şey et. Boğularsan ha. Buyur. Eşidirəm sən. Kərim. Bir şey olub, ey Kərim. De görüm da, de görüm nə olub. Qorxutma məni. Mən. Ha. Kərim, mən hamiləyəm. Hamiləsən? Doğudan? Deməli, bizim evladımız olacaq. Sən razısan uşağımızın olmağına? Əlbəttə razıyam. Elə günü bugün atamla danışaram. Nə qədər ki, evdəkilər bilməyir. Elçi gələrlər sizə. Ha? Elə qorxdum ki... Düşündüm, uşaq məsələsini sənə desəm, əsəbləşərsən, qəbul eləməzsən. Çox sevindirdin məni, canım, çox. Dəlisən sən. Bundan başqa, bundan gözəl xoş xəbər nə ola bilə? Kim istəməz ki, sevdiyi insandan evladı olsun? Mən səni sevirəm. Mən də sənə sevirəməzsin. İşdən sonra hara istəsən, apara bilərsən. Mən icazə vermişəm. Buna görə əmək haqqını da artırmışam. Olur, ələ. Yola gedirsən Banu ilə? Bəli. Sən həmişə belə ciddisən? Düşünürəm ki, müdürlə danışanda ciddi olmaq lazımdır. Düzdür. Həmişə belə olur. Dəli də nədir bu? Fikrim sən nədir?
Xoş gəlmisiniz, Mələk xanım. Çay gətirim siz üçün. Hə, gətir. Şirin adı nədir? Kişi bin adı nədir ki, gətir də. Bu da özünü hamıdan üstün sayır. Salam, Banu. Necəsən? Əliyi kimi. Alo. Sabahın xeyir. Yaxşıyam. Sən necəsən? Olar. Niyə də yox? Aha, yaxşı. Görüşərik. Bir şey elə bildin? Başa düşmədim. Eh, Banu, Banu. Fəridi deyirəm. Bir şey elə bildin? İmkan versələr, eləyərəm. Başa düşmədim. Kim imkan vermir ki? Mihin xanım. Oh, rəqibində var deyəsən. Hər dəqiqə üzünü salır araya. Bəs Fərid? Onun kimi maraq var. Bilmirəm, Mələk xanım. Çox qəribə oğlandı. Qəribə olmağına qəribədir. Amma, Banu, sən də fərəsətsizsən. Ay qız, bir, qadınlığından istifadə elə. Özünə şirin saat, nazlan. Bunları da mən sənə öyrətməliyəm, cavan qızsan. Mələk xanım, olar bir sual verim. Ver. Siz niyə istəyirsiniz ki, mən Fəridlə münasibət qurum? Orasına qarışma. Sənə nə deyirəm, onu deyilə. İndi gedə bilərsən. Sənin kimi qız hər bir kişi üçün faciədir. Kişilər də cəzasız qalmamalıdır. Alo? Bəli. Axı atam gəlməli idi götürməyə.
Gelmeyeyim. Gelmeyeyim. Başa düştüm. Xahiş edirəm, otağınızda otursun. İndi atama zəng vuracağım, gəlib götürəcək. Oldu, çox sağ olun mənim. Bəli. Aha, razılaşdığımız kimi mallar bazar günü təhvil veriləcək. Aha, oldu. Sağ ol. Gəl. Məliyə xanım, mən gedə bilərəm. Niyə, nə olub ki? Atam uşağı məktəbdən götürməli idi, götürməyib. Uşaq da qalıb məktəbdə. Atama da zəng vururam, telefona cavab vermir. Yaman narahat qalmışam. Bəlkə işlədir, çıxa bilmir. Atam işləmir. Həm də heç vaxt belə eləməzdi. Heç telefona da cavab vermir. Yaxşı, yaxşı, get. Fəridə də yaparsın səni, mənə də bir xəbər eləyərsən. Çox sağ ol, Məliyə xanım. Salam, nə olub? Gedək, gedək, yolda sənə başa salacaq. Bir dəqiqə deyəm, niyə bu qədər həyəcanlısan? Atam uşağı məktəbdən götürməliydi, gedib götürməyib. Uşaq da qalıb ortalıqda. Ürəyim yamanlar, hatta telefonda da zəng vururam, cavab vermir. Yaxşı. Allah xeyir eləsin. Sakit ol. Sakit ol. Bəlkə də ya telefonu bir yerdə qoyur, ya da başı qarışıqdır. Yox, gedək, narahat ol. Haradasan, Banu? Neçə saatdir səni axtarıram? Elə mən də yanınıza gəlmək istəyirdim, Mələk xanım. Nə yaxşı? Bu mehin Fəriddən heç əl çəkmir. Bayaqdan aşağıda söhbət edirlər. İş vaxtda maşına minib getdilər. Bilirəm, Banu, xəbərim var. Mən icazə vermişəm. Siz icazə vermişsiniz? Hə, neyniyim? Gördüm, sən bacarmırsan. Mən də mehini qoşdum bu söhbətə. Niyə bacarmıram ki? Bacarmırsan da, Banu. Görmürsən, Fəridlə neçə gündür diz-dizədir. Neyə bilərəm? Bu mehin əl çəkmir Fəriddən heç, yanından heç ayrılmır. Bu açıq meydanda. Kim bacarsa, o da qalib olacaq. Bilirsən, Neylə? Neyə, Mələk xanım? Ən gözəl bacardığın işi. Çay gətir. Bir dəli şeytan deyir, çayının içinə zəhəri tök, apar ver. İçsin, ölsün. Əziz toy edən cütlüklər, əgər siz də qismət şallıq sarayında 300 nəfərli toy etsəniz, Antaliyaya bir həftəlik səyahət və toyunuzda populyar müğənnilərin çıxışını bizdən hədiyə olaraq əldə edəcəksiniz. Yeni təmirdən çıxmış qismət şallıq sarayının 600-650 nəfəri toy salonu sevən cütlüklərin ixtiyarına verilibdir. Buyurub, gələ bilərsiniz. Salam xanım, şikayətiniz nədəndir? Miqrenin müalicəsi ancaq sizdə olduğuna görə sizə müraciət elədim. Bəli, düz seçim etmişsiniz.
və araş estetik klinikasında diş implantasiyası prosedurları aparılır yüksək səviyyədə. Cərrahi hissəsi, implantların qoyulması. Bizim klinikada bir ay ərzində bizə müraciət edən xəstələr müayinə pulsuzdur. Rentgen müayinəsi bizdə 2D var, 3D var. Bu müayinələr hamısı yüksək səviyyədə aparılır klinikada və pasiyentlərə 50% endirim biz təqdim edə bilərik. Banu, bura gəl, otağa. Gəl, Banu. Buyurun, Mələk xanım. Banu, Mehin sənə zəng vurmayıb ki, bir söz deməyib. Bayaqdan çıxdığıdır şirkətdən. Yox, Mələk xanım. Onda bir zəng vur, gör haradadır, nəyinir. Bir xəbər də vermədi. Demişdim, xəbər eləsin. Alo, salam Mehin, haradasan? Mələk xanım soruşurdu. Yaxşı deyərəm. Hansı xəstəxana? Nə xəstəxana? Nə olub ki? Nə məsələdir, de görüm. Mühim deyir, atamın vəziyyəti pis idi, aparır xəstəxanaya. Dedi, hansı xəstəxana? Dedi, hə. Yaxşı. Taksi çağır, gözdən pərdə asmaq üçün də olsa, gedək baş çəkək. Olur, mələk. Biraz tez. Çox elə gözüm atırdı Mehindən ötürü. Sən, Mehin, bir də Fərid. Üçünüz də gedin ayına istirahətə. Olmaz ki, Mehinsiz gedək. Gah dedi, səni qaçırdan kişinin adı nədir? Gah da dedi ki, anam işçi sorur. Bırax məni təkliyə Sən gedərsən dərd gələr